Azərbaycanda son günlər koronavirusa yoluxanların sayının artması sosial şəbəkələrdə operativ qərargahın briefing keçirəcəyi ilə bağlı söz-söhbətə səbəb olub. Bir çox insanlar briefingdə SMS icazə və evdə qal tətbiq ediləcəyini də deyirlər. Hətta bəzi mənbələr briefingin sabah, yəni 15 aprel tarixində baş tutacağını bildirir. Görəsən, həqiqətən sabah operativ qərargahın briefingi olacaqmı? Mövzu ilə bağlı Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədovla əlaqə saxlanılıb. O deyib ki, qərargahın briefinginin nə vaxt olacağı barədə heç bir informasiyam yoxdur. Əgər qərar olarsa, ictimaiyyətə əvvəlcədən açıqlama veriləcək deyə İbrahim Məmmədov qeyd edib.